dünyanı öz xoşumuza tərk etmirik. Övlad olub ataları, ana olub övladları dərk etmirik. Dikdə eniş axtarırıq, enişdə dik. Özümüzün büdrədiyi döngələrdə, övladımız büdrəyəndə deyinirik. Düzü budur, qocalırıq. Qocaldıqca özümüzə vuruluruq. Yaman deyingən oluruq. Hər meyvəni öz vaxtında yerdik biz, şirin-şirin. İndi isə deyirik ki, dadı qaçıb meyvələri. Bu düz müdür? Xeyr, xeyr, meyvə həmin o meyvədir. İndi bizim dadı qaçıb ağzımızın. Təngiyibdir nəfəsimiz. Eniş bitib, dik çıxırıq. Eyni rəngli sərt qayalar sağımızda, solumuzda, qanqal bitib yolumuzda. Darıxırıq, darıxırıq. Könül yaxan bir afətin yanında da darıxmağa başlamışıq. Qadınları sevəsə də, qadınlardan biz qorxmağa başlamışıq. Cürətimiz qaşaq düşüb qəlbimizdən. Bir addımı atmaq üçün min addımlıq düşünürük uzun-uzun. İmkanımız arxasınca gedə bilmir arzumuzu. Qəlbimizdə bir daş kimi düyünlənir istəyimiz. Gözümüzün ləzzətinə həsrət qalır ürəyimiz, könül dinclik sorağımda. Təlatümlə həyəcanlar, itirdiyim manat kimi uçub getdi küləklərin qabağında. Yanıb sönür, sönüb yanır yaddaşımın çıraqları. Gah həsrətlə, gah nifrətlə yad edirik hər saati təlatümlə ötüb keçən o çağları. Balaların sevgisinə paylanırıq. Gah da olur, həsrət ilə durduğumuz bu zirvədən enişlərə boylanırıq, yazıq-yazıq. Sözlərimiz soyuq, ilıq, söhbətimiz qırıq-qırıq. Ey cavanlar, sözümüzə qulaq asın, nəsiyyətə başlayırıq.